Azərbaycan Respublikasının prezidentinə əvvəla onun bayramını təbrik etmək istəyirəm. Özümü tutub hörmətli prezidentimizə və onun xanımına demək istəyirəm ki, mən 2-ci Qarabağ əliyəm, 5 yol atasıyam. Mən bugün belə çatışmamazdan əziyyət çəkirəm. Mən də o qüsürlər kimi Azərbaycan Respublikasında bir fəal yaşamaq istəyirəm. Mərkəzi Neftçilər Xəstəxanasında müayinədən olmuşam. Mənə böyrək keçirmə diaqnozu qoyublar. Böyrək mənə bacım, qohumlar verirlər mənə. Ancaq mənim imkanım yoxdur bugün o xəstəxananın pulunu keçirtməyə. 15.000 manat mənə ona dövlət pul istəyir. Ona görə mən üzümü tuturam Azərbaycan Respublikasına. Mən də bir əziz kimi, Qarabağ əlli kimi. Mən də istəyirəm bugün. Sabah, mən də istəyirəm başqaları kimi öz balalarımın yanında yaşamaq. Mən də övlad böyüdürəm, mən də istəyirəm gələcəkdə layiqli bir əskər olsunlar övladlarım. Ona görə oğlum idmançıdır. Mən də əziyyət çəkmişəm vaxtıkən bu Respublikada. İndi istəyirəm ki, mən də sağalım, Allahın köməyinə ayağına qalxım. Əgər mənim prezidentim mənə əl yetirsə, onu xanımı Meriqan xanımı əgər mənə kömək edərsə, bu evi şəxsən prezident özü mənim üçün tikdirib. Ona görə mən prezidentə şəxsən özüm əlbəl müraciət eləmişəm. Bu evi mənim balalarıma tikdirib. Sağ olsun, minnətdaram prezidentimə. Hər an, hər dəqiqə onun çağırışını hazıram. Baxmayaraq gəlirəm. Astara rayon Şüvi kəndində yaşayıram. Nə bilim, ümidim prezidentədir dövlətimizə.